Ağcabəddə Novruz bayramı münasibəti ilə Mahərsadlıq sarayında xüsusi qayğıya ehtiyacı olan eləcə də şəhid və keçmiş məcburi köçkün ailələrindən olan uşaqlar üçün bayram şənliyi təşkil edilib. Gənclər üçün Təhsil Mərkəzi Qaraqov ofisi nəzdində fəaliyyət göstərən İnklüziv Təhsil və Uşaq İnkişaf Mərkəzi, Yen Azərbaycan Partiyası Ağcabədi rayon təşkilatı, Ağcabədi rayonu üzrə Təhsil sektoru, Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidmətinin Ağcabədi rayon bölməsi, Ağcabədi rayon polis kürbəsinin gənclər inkişaf və karyera mərkəzinin Qaraqay regional nümayəndəliyinin və Regional İnkişaf İctimai Birliyinin Qaraqay regional bölməsinin birgə təşkilatçılığı ilə Uşaqlar üçün keçirilən Novruz şənliyində 100-dən çox uşaq iştirak edib. Gənclər üçün təhsil mərkəzi Qaraqov ofisinin rəhbəri Rədad Elmanqızı bayram münasibəti ilə şənlik iştirakçılarını təbrik edərək bildirib ki, Novruz bayramı Azərbaycan xalqının gələcəyə inam hissini, ürək açıcılığını, qonaqsevərliyini, mehribançılıq və dostluq duyğularını özündə əks etdirir. Artıq 4 ildir ki, ölkəmizdə zəfər qoxulu Novruz bayramı qeyd edilir. Buna görə da bu gün bütün Azərbaycan olaraq baharın gəlişini böyük sevinç və zəfər ruhu ilə qeyd edirik. Eyni zamanda onu da qeyd edib ki, 44 günlük vətən müharibəsində bütün xalqımız, xüsusilə əskər anaları böyük iradə nümayiş etdirmişdilər. Məs o oğulların sayəsində Azərbaycan xalqı bu gün qalibdir. Tədbirdə Ağcabədi rayon icra hakimiyyəti əməkdaşı Sevinç Niftaliyeva, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti nin Ağcabədi rayon şöbəsinin əməkdaşı Rüstəm Khudiyev, Qaraqay regional nümayəndəliyinin rəhbəri Fuad Əliyev, Regional İnkişaf İctimai Birliyinin Qaraqay regional bölməsinin rəhbəri Elmin Xəlilov, Şəhid Cəmaləddin Məmmədovun həyat yoldaşı Aynur Kərimova. Aran qəzetinin redaktoru Məhsətim Musa da çıxış edərək tədbir iştirakçılarını Azərbaycan xalqının qədimlərdən üzübəri sevə sevə qeyd etdiyi milli və tarixi adət-ənənələrimizin yaşadıldığı, eləcə də Şərq dünyasında yeni ilin başlanğıcı hesab olunan Novruz bayramı münasibəti ilə təbrik edib, bahar bayramının xalqımıza ruzi bərəkət gətirməsini arzulayıblar. Bayram tədbiri İnklüziv təhsil və uşaq inkişaf mərkəzində təhsil alan uşaqların Mirzə Fətəli Axındov Ana şəhər 3 saylı məktəb, Lisey, Səməd Vurğun adına şəhər 4 saylı tam orta məktəb, Məhəmməd Əsədov adına 5 saylı tam orta məktəbin şagirdlərinin eləcə də Ağcaqəbədi şəhər 2, 4 və 5 saylı Körpələr evi uşaq bağçasının balaca fidanlarının ifasında maraqlı rəqslər və musiqi nömrələri ilə davam edib. Novruz adət-ənənələrindən olan yumurta döyüşdürülüb, haqşdalar, bayatlar səsləndirilib. Kosa və keçəlin gəlişi uşaqların böyük sevincinə səbəb olur. Look.